Salam əziz tələbələr. Sizlərə 10 dekabr 2017-ci ildə Master School Tədris Mərkəzində keçirilmiş magistr sınav imtahanında məntiq izahlarını təqdim edirik. Əvvəlcə birinci sualdan başlayaq. Bir qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı tapın. Fiqur məntiqidir, uyğunluq tip fiqur məntiqidir. Baxaq, bu qaydadadır. Və burada üç buzaqlar çəkilib bunun içərisində. Bu qaydada. Bu qaydada. Bax, bunlar rəngləndi ki. Və bundan bu fiqur alınır. Burada isə baxsaq, bu hissədə rəngləndir. Və uyğunluqda bundan bu fiqur alınıbdır. Və bizdən soruşur ki, bu fiqurda indi aşağıda yeni üç buzaq veribdir. Bundan bizə aşağıda bir dənə üç buzaq veribdir. Və soruşur ki, bundan və hansı bir fiqurun alınacağını soruşur. Burada əslində qanun uyğunluğu əvvəlcə müəyyən etməliyik ki, bundan necə alınıbdır bu? Əgər baxsaq, tələbələr, burada bu üç buzaqdan bu üç buzağın bu yan tərəf üzərinə çevrilməsindən, yəni oturacaq olaraq bura çevrilibdir, yəni bu tərəf, yan tərəf oturacaq olubdur. Çevrilib və ağ üzlərin, ağ rənglərin qarıya çevrilməsini alınıbdır. Və bunu oturacaq olaraq belə çeviririk, ağ rənglər qarı olur. Yəni bunu çevirəndə bura gəlir düşür, bura ağ idi, qarıya çevrilibdir. Bütün ağ rənglər qarı olar və bura təpə olacaqdır, bu üç buzaq təpədə olacaqdır, ağdır rəngi qarıya çevrilir. Yəni, bu yan yüz oturacağa çevrilir, yəni sağa bu hərəkət edətdirir, yan yüz oturacaq olaraq, sonra ağ rənglərin qarıya çevrilməsini alınır. İndi bunu da eyni qaydada çevirəcəyik, yəni bu yan yüz oturacaq olacaq, üç buzaq da bərabər tərəfi üç buzaq olduğundan, yəni formasında üç buzaq heç bir dəyişiklik olmayacaq, bir dənə rənglər də olacaq. Bu qaydada olacaq və ağ rənglərin qara rənglərin ağa çevrilməsindən baş verəcək. Onda bu çevriləndə də bura qara olacaq. Çünki bu yüz bu qalxacaq bura təpəyə. Sonra qara olaraq bura olacaq, bura qara olacaq, bir də bura qara olacaq. Və bu formada olacaqdır. Burada isə doğru cavab C variantı olur. İkinci suala baxaq. İkinci sual. İkinci sual belə bir məsələdir. Deyir, üç rəqəmli natural ədədlərdən təsadüfən seçilmiş bir ədədin heç olmasa iki rəqəminin eyni olması ehtimal nəyə bərabərdir? Ehtimal mövzusuna aid olan bir maraqlı sualdır. Üç rəqəmli natural ədədlər təsadüfən seçilmiş birində heç olmasa iki rəqəminin eyni olması. Yəni üç rəqəmli eyni ola bilər, amma ən azı iki dənə rəqəm eyni olmalıdır. Bunu necə yazmaq lazımdır? Əvvəlcə bir ümumi üç rəqəmli ədədlərimizin sayına baxaq. Üç rəqəmli ədədlər, yəni ümumi ən sonuncu 999-dur. Bundan 99-un çıxsan, çünki 3 rəqəmli ədədlər 99-dan sonra başlayır, bərabərdir 900. Deməli, bizim 900-dən 3 rəqəmli ədədimiz vardır. Deyir, təsadüfən biri seçəndə onda heç olmasa 2 rəqəminin eyni olması ehtimalı. Əvvəlcə gəlin, baxaq görək, rəqəmlərin müxtəlif olan neçə 3 rəqəmli ədəd vardır. Tutaq ki, bu bizim 3 rəqəmli ədədimiz olsun. 3 rəqəmli. Birinci yerdə rəqəmlər bilirik ki, 0-dan 9-a qədər rəqəmlər vardır, 10 dənə rəqəmimiz vardır. Ancaq 0-dan başlayan ədəd olmadığına görə, birinci yerə biz 9 dənə rəqəmdən hansını istəsən yaza bilərik. 9 dənə rəqəm yaza bilərik. İkinci yerə artıq 0-ı yazmaq olar. Ancaq birinci yerə yazdığımız rəqəmi yaza bilmədiyindən, müxtəliflər ya, mən dəli deyirəm tapaq, yenə 9 dənə rəqəm yaza bilərəm. 10 dənə rəqəmdir, birini yazmışam bura, 9 dənəsin. Üçüncü yerə artıq birinci və ikincini yaza bilmərəm, yəni hansısa rəqəmlər yazmışamsa onları artıq yazmaq olmaz. 10 dənə rəqəmlər ikisini yaza bilmirəm, 800 dənəsini yaza bilərəm. Hasil qaydasına görə bunların sayı ilə
Bunlar hasil edəcək, neçə edəcək? 9 ədə 9-un 81, 8 ədə vuranda 648. 648. Deməli, bizim rəqəmləri müxtəlif olan 648 dənə üst rəqəmli ədədimiz vardır. Gəl bunu tapaq görək, yəni heç olmasa birini seçirəm və rəqəmləri müxtəlif olsun. Onu da ehtimal bildiyimiz kimi əlverişli halların 648-ün bütün mümkün hallara 900 olan nisbətidir. Amma bu bizə lazım olmayan ehtimaldır. Yəni biz tapdıq ki, rəqəmlərin hamısı müxtəlif olsun. Əgər biz heç olmasa iki rəqəminin eyni olmasına daraqsa, birdən əgər bunu çıxsaq, biz rəqəmlərindən ikisi və yaxud da ki, üç eyni olanların ehtimalı tapmış olarıq. Bunu da çıxanda eləyir 900-də 252, bu isə 0.28. Üçüncü suala baxaq. Üçüncü sual, bu da bir faiz məsələsidir, məhlulə aiddir. 44%-li x litr duzlu su məhlulu ilə 62%-li y litr duzlu su məhlulu qarışdırılır. Bax, 44%-li x litr duzlu su məhluludur. Bir də 62%-li y litr duzlu su məhluludur. Bunlar deyək qarışdırılır. X kiçikdir y olmaq şərti ilə bu iki məhlul bir-birlə qarışdırılarsa, əmələ gələn yeni məhlulun neçə faiz duz ola bilər? Maraqlı məsələdir. X litr məhluludur, bunun 44% duzdur. Gəlin tapaq görək, bunda nə qədər duz vardır? 200 vurulsun 44, bölünsün 100. Bu məhlulda olan duzun kütləsidir. 62%-li də Y litr məhluludur. Bunun tərkibində olan duz isə Y vurulsun 62, bölünsün 100. Bu qədər duz ikinci məhluldadır, bu qədər isə birinci məhluldadır. Əgər bunlar qarışdırılırsa, ümumi duzun kütləsi olacaq bunların cəmi. Bizdən bunun faizini soruşursa, ümumi duzun kütləsini bölərəm məhlulumun kütləsinə, iki üst litr, bunların bir y litr də burada aidir. Bunların cəmi də ümumi məhlulun kütləsi verəcək, 200 y. Faizə keçirəmsə, vurmalıyam 100-ə. Bərabərdir. 100 bunların əqtisad olunub gedə bilər. Alınır 44, 200, üstə gəlsin 62 y, bölünsün 200 y. Gəlin bunu bu qaydada parçalayaq. 62Y2, 44X qalsın yerində. 62Y2, 44Y plus 18Y şəklində yazmaq olar. Plus 18Y. Aşağıda qalsın yerində 200 plus Y2. Bu bərabərdir. Buradan yuxarıdan hər üçünə 44-ü çıxara bilərik möhtəlifdə faizinə. 44-ü çıxarsam, qalar 200 plus Y. Burada 18Y qalsın yerində. Bölünsün 200 plus y. Bərabərdir. Buradan yazıram. Hər birini bölə bilər yarıqda. Onda 200 plus y ilə getdi, qaldı 44. Üstə gəlinsin 18 y. Bölünsün 200 plus y. Əgər biz baxsaq, bizə şərt veribdir. 200 kiçikdir, y şərti daxilində qarışdırılır. Əgər ikisindən y bir-birinə bərabər olsaydı, bax, x bərabərdir y. İkisinin əvəzində y yazsaydım. Bunun cavabını alardım 18y bölsün 2y. 9, 44 isə gəlsin 9, 53. Amma x y-dən kiçikdir ki, kiçikdirsə, bilirik ki, kəsirin mərkəzi kiçikləndə kəsir böyüyür. Onda demək, bu ifadəmin cavabı həmişə 53-dən böyükdür. Çünki bərabər olan halda ikisinin y bir-birinə bərabər olanda 53 alır. Bizdən də deyir ki, yeni məhlulun neçə faizi duz ola bilər? Cavablara baxsaq, uşaq, 53-dən böyük cavab, bir dənə A variantında o da 54. Deməli, burada doğru cavab 54-müş. Sonra 4-cü suala baxaq, yenə bir figur məntiqidir. Yenə bir dairədir. Bu qaydadadır. Bundan alınır. Bundan alınır.
Bura tam qaradır. Bura. Yadımda növbəti bizdən hansı olacaq onu soruşur. Sağ şəhəs qorxdur. Bax, qanda uyğunluq müəyyəniyyət. Burada baxsaq əgər, bu qara hissəyə baxsaq, bu qara hissə sağ dəqrəbi istiqamətində bir dama hərəkət edir. Burada aydır, keçibdir, bura keçibdir, bura. Deməli, növbəti mərhələdə bu qara dama, yəni yarı qara da, yarı qara keçəcək hansı tərəfə bir bura. Bura olacaq, bunun hərəkət istiqamətini tapdıq. Sonra baxırıq bu hissəyə. Bu hissə bax, gör necə hərəkət. Burada aydır, keçibdir, bura. Sonra keçibdir, bax, aşağıya. Aşağıya doğru keçibdir. İndi növbəti mərhələdə bu keçəcək, bunun bu aşağısından doğru. Bu sonra doğru hərəkət edir. Belə olacaq. Bəs bu hissəyə baxsaq, bu hissə buradan keçibdir bura, yəni bir xətt buraxıb keçir. Sonra buradan keçibdir bura, ona görə bax bura bütün qara olubdur. Buradan sonra isə keçəcək bir bu hissəyə. Yəni buradan sonra da keçəcək buradakı bu hissəyə. Sonra belə bir figür almış olacaq. Burada da doğru cavab D variantıdır. 5-ci suala baxaq. Qanun uyğunluğu müəyyən edin və cavab verin. Beşinci sual bu qaydadadır. Bura yazıb bir dənə. Tamam, yox. Bura yazıb. Yeni yazıb. Yeni yazıb. Bura yeni yazıb. Bunların hamısı da bir-birinə gedir. Hamısı bir-birinə gidəşir və kənarda verib ki, W bərabərdir 4, K bərabərdir 8, L bərabərdir 2, M bərabərdir 3, N bərabərdir 4. Burada baxsaq, hər birinə birləşən figurların bucaqlarının əhəmiyyəti vardır. W-ya baxsaq, W-ya birləşib 3 bucaq, 5 bucaqlı, 6 bucaqlı dairə. Bunların hər birinin bucaqlarını bilirik ki, dairədə bilirik ki, bucağı yoxdur, dairənin bucaqları 0 sayılır. Burada qanun uyğunluq nədir? Hər birinə birləşmiş figurların bucaqlarını toplayırıq. W-ya birləşəndə 3 bucaq, 5 bucaq, 6 bucaq, dairədə 0 olduğundan 0. Topluyuram. 3, 5, 6, 14. 14. 14-ün rəqəmlər hasili. 1 vurulsun, 4 bərabər 4. Sonra baxıram, K-ya birləşənlər 4 bucaqlı, 3 bucaqlı, 5 bucaqlı, 6 bucaqlı. Hamısını toplasaq, 4, 3, 7, üstə 5, 12, üstə də 6, 18. 18, 18-in rəqəmləri hasili, bərabərdir 8-də. Bax, qanuna uyğunluq budur. Hər birinə birləşənləri, bucaqları cəmli toplayıb, alınan ifadədə rəqəmlər hasili. Bizdən eyni soruşursa, enə birləşənlər 4 bucaqlı, 0 bucaqlı, 6 bucaqlı, bu da 5 bucaqlı. Toplayanda 4, 6, 10, üstə də 5-in 15. 15-in rəqəmlər hasili, bərabərdir 5. Deməli, enimiz olacaqdır. 6-cı sual, kağızın açılışına müvafiq variantı tapın. Qatlanmış kağızdır, kəsiklər edilib və xəyalə bunu açmaq lazımdır. Bakın, hansı formadadır? Kağız bu formadadır. Bunu ortadan qatlayıb da. Sonra belə bir kağız alır. Bunu isə ortadan bir də buradan qatılıb da və sonra belə bir kağız parçası alıb. Və burada kəsiklər bir burada dairədir. Burada isə belə bir ox formasını seçir. Bunu açanda qatladığımız yerdə hissə hissə açmalıyıq. Əvvəlcə gəlin bunu aşağı istəsməsək. Və buranı açıram. Buranı açırıqsa dairə simmetrik olaraq keçəcək bura. Bildiyimiz kimi simmetriya xəttinə nəzərə hamısı simmetrik keçməli istəyirəmdir. Bu, ox işarəsi simmetrik olaraq keçəcək bura. Bunu birinci hissəni açdıq. Sonra biz bunun əgər bir də bu sol tərəfini açsaq əgər. Bu dairə simmetrik olaraq bura keçəcək, bu dairə bura. Bu ox simmetrik olaraq bura keçəcək, bu isə simmetrik olaraq. Sonda belə bir figur almış olacaq. 7-ci suala baxaq. Qanun uyğunluğu müəyyən edin və sual əvəzində uyğunlanan variantı seçin. Qeyri aşkar operatordur bir dənə. Bu qaydadadır. 37 və
bərabərdir 31-ə. 63 bərabərdir 27-yə. 29 bərabərdir 29-a və 54 bərabərdir 30-a. Qanunluq necədir burada? Hər bir ədədin rəqəmlər hasili ilə rəqəmlər cəmi toplamaq lazımdır. 37-nin rəqəmlər hasili 3 vur 7. Üzərinə gəlməkdə rəqəmlər cəmi. Bu da bərabərdir. 21 üstə onun gələndə 31. Eyni qaydada 63-ün rəqəmlər hasili 18, rəqəmlər cəmi 9, toplayanda 27. Deməli, bunu tanımaq istəsək, 5 vur 4 üzərinə gələk, yəni 54-ün rəqəmlər hasili üzərinə 54-ün rəqəmlər cəmi gəlməli lazımdır. Bu da bərabərdir 29-a. Doğru cavab 29 olacaq, bu da D variantı. 8-ci suala baxaq. Bir kubdur, şəkildə verilən kubun ixtiyari çevrilməsi nəticəsində alınan cavabı seçin. Kubu seçək. Kub bu qaydadadır. Burada yuxarıda necə vəziyyətdir? Bunun yuxarısında belədir. Bura bu qaydadadır. Bura bu qaydadadır. Buradır. Bura. Və bunun ixtiyari çevrilməsi alınan cavabı seçin. Baxırıq variantlara baxsaq, cavab variantlarına baxsaq. Yəni burada nədir? Kubu ixtiyari çevrilməsi nəticəsi alınıbdır. Burada elə baxan kimi A variantının doğru olduğu görsənir. Yəni A variantında nə edibdir? Bu kubu 2 dəfə sağa doğru hərəkət elətdiribdir. Sağa doğru 2 dəfə hərəkət eləyəndə bu 200-ün heç biri görsənməməlidir. Çünki bir dəfə hərəkət eləyəndə bu üz gələcək bura, bu aşağıda. Bir də hərəkət eləyəndə bu aşağıda düşəcək. Bu isə görsənməyəcək, keçəcək bir dəfə. Ona görə də yəni bir dənə A variantına baxsaq, bir dənə bu üzdür. 2 dənə isə görsənməyən bir üzdür. Yəni çünki bu 2 dəfə hərəkət eləyəndə artıq bu üzdən heç biri görsənməyəcək. Bu isə gəlib yuxarıda dayanmalı. Bax bu qara hissə. Ona görə də burada doğru cavab elə A variantı olur. Yəni o bizim variantlara baxsaq da o bizlərdə doğru yoxdur. Məsələn B variantına baxanda bu yüz bu formada dayanıbdır, amma qarşıda başqa yüzdür. Yəni, bu başqa formada dayanıb, bura gəlir. Ona görə də B variantı səhvdir. Yəni bütün variantlara baxanda görünür ki, səhvdir, bir dənə doğru cavab A variantıdır. Doqquzuncu sual. Bu formada verilib ki, bu bərabərdir, hansısa bir figur verilib ki, yenə. Bir son. Bu nədir? Şəkil toplamadır, yəni figur toplamadır. Bununla bunu üstə qoyacaq və orada o figurun üzərində hansı figuru qoyduqda bunlar üstə qoyulan figur alınır. Əvvəlcə bunu tamamlayaq, yəni bunu bunun üzərində tamamlaya bilərik. Qırıq-qırıq xəzərlə tamamlayaq. Saç şükən hissəsi budur, budur, sonra aşağıda. Bu hissəsi saç şükən, bu hissədir, bu hissədir, bu hissəsi saç şükən, burası və budur. Bax, sonda bu figur alınmalıdır. Bu figuru da indi buna tamamlamaq lazımdır. Yenə də bunun qırıq-qırıq və çəkir saç şükən hissələri, budur. Budur, satışmən işlə, budur, budur, bura satışmədir, burasıdır, bura, bura, bura. 9-cu sualda satışmən işləri seçdikdən sonra da doğru cavab B variantı olur. 10-cu sual, bax, Samir Ləman, Rövşən, Tanaq və Ülvi milliyyətcə Azərbaycanlı, Rus, İtalyan, İspan və Ərəbdir.
Bunlar qeyd edək, Samir, Ləma, Rövşən, Təna və Ülvin. Bunlar qeyd etdik. Milliyyətcə Azərbaycanlı, bunlar qıraqda qeyd edəyirlər, Azərbaycanlı, Azərbaycanlı, Rus, İtalyan, İtalyan, İspan və Ələ, İspan və Ələ. Bunlar qeyd etdik. Rövşən və Ülvi evlidir. Rövşən və Ülvi. Bu ikisi evlidirlər. Akabalayaca. Evli. Bu da evlidirlər. Azərbaycanlı subaydır. Yəni, hansısa Azərbaycanlı olsa subaydır. Sonra, İtalyan və İspan evli deyirlər. İtalyanla İspan evli deyirlər. Yəni, onlar da subaydırlar. Rövşən Rus deyil. Rövşən Rus deyil. Samir milliyyətcə İtalyan ya da Ərəbdir. Samir ya İtalyan, ya İtalyan, ya Ərəbdir. İtalyan ya da Ərəbdir. Ülvinin milliyyəti nədir? Burada baxsaq, evli olanlar bir. Hansıdır evli olanlar? Rövşəndir, bir də Ülvin. Bu ikisi evlidir. Qalanlara hamısı üçü də nədir? Subaydır. Burada üçüncü şərtə baxsaq, Rövşən Rus deyil. Evli olanlar İtalyandır, İspandır. Bunlar evlidir. Bir də İtalyan, İspan evlidir, düzdür. Azərbaycanlı subaydır. Bir də Azərbaycanlı subaydır. İtalyan, İspan evli deyil. Azərbaycanlı da subay. Azərbaycanlı subaydır. Sonra İtalyanla İspan da subaydır. İtalyan da İspan. Demək bu Rövşənlə Ülvi Azərbaycanlı ola bilməz, İtalyan ola bilməz, İspan ola bilməz. Yəni ya Rus ya da Ərəbdir. Evli olanlar da Rövşənlə Ülvidir. Və bizə orada şərtdə verir ki, Rövşən Rus deyil. Rövşən Rus deyilsə, bilirik ki, evli deyilsə, demək ərəb olmalıdır Rövşən. Və Ülvün milliyyətini soruşursa, Ülvi də ki, yəni evli olmayan, evli olan bir dənə Ülvi Rus qaldı yəni. Demə onda Ülvün Rusdur. Bunu da buradan tapdım. 11. Qanun uyğunluğu müəyyəndir və sual əvəzində uyğun olan variantı seçin. Yenə bir figur məntiqidir, bunun heç səhnə ehtiyac yoxdur. 3 dənə figur iç-içə qoyur. Yəni, heç bir dəyişiklik etmədən üçünü iç-içə qoyur və hansı variant alınır. Bizdə də verilən cavablarda da üçünü iç-içə qoyanda doğru cavab C variantı alınmış olacaq. 12-ci suala baxaq. 12-ci sual yenə bir məsələdir. Bir mağaza öz məhsulunu ilkin nəzərdə tutduğu qiymətdən 10% ucuz satarsa, 8% gəlir əldə edər. Mağaza ucuzlaşmadan əvvəl neçə faiz gəlir əldə etməyi nəzərdə tutmuşdur? Tutaq ki, mağaza nəzərdə tutmuş kimi malını ikis qiymətə satacaq. Amma deyir ki, nəzərdə tutduğu qiymətdən 10% ucuz satarsa, yəni ikisindən yox, ikisindən 10% ucuz satarsa, ikisinin 10% 0.1 ikisi ucuz satarsa, yəni 0.1 ikisi ucuz satarsa, yəni 0.9 ikisə satsa, 8% gəlir əldə edir. 8% gəlirimiz 108%-dir. Deyir, bəs əgər ucuzlaşmadan əvvəl neçə faiz gəlir əldə etmək düşünür? Yəni, ikisi qiymətə satanda nə düşünülür? İkisə də bir hər hansı tutaq ki, ilib düşünülmüş. Onda tənasib kimi olursaq, 0.9, 200, y bərabərdir, 100, 800, x-ə. Üstəl hər tərəfdən qısar getdi, bizə y lazımdır. 108 bölünsün 0.9, bu da bərabərdir 120-yə. 120 isə elə 20% gəlirdir. Demək bu, mağaza 20% gəlir əldə etməyi nəzərdə tutmuşmuş. 13-cü sual. Aşkar operatordur. 3A 4B bərabərdir AB plus 5. 27-200 bərabərdir 68. Olarsa deyil, ikisi tap. Baxa, asan bir aşkar operatordur. 27-300-ın əvəzində durursa, demək, ayınız bizim nesəmiz 9. 4B-nin əvəzində nədir ki, x dayanıbsa, B-imiz nesəmiş bizim. 2-s bölünsün. 4. Üstümüz deyil ki, A vur B, yəni 9 vur B-imiz 2-s bölünsün. 4, üstə gəlmişsin 5, bərabərdir 68-ə. Bunu həll eləsək, 9-2-s bölünsün 4, bərabərdir 63-ə və 3-də bərabərdir 28-ə. Deməli, doğru cavab 28-miş, səhv alınmadır. 14, qanuna uyğunluğu müəyyəndir və sual işarəsi yerinə uyğun olan variantı tapın, ardıcılıqdır. 39, 39,
40, 48, 75. Sonra isə sual. Banket planı uyğunluğu necədir? Üzərinə qeyd edilir, 39-dan 39-u necə almaq olar? Üzərinə 0 gəlmək. Yəni, ilk ağla gələn budur. 39-dan 40-a necə almaq olar? Üzərinə 1 gəlməklə. 40-dan 48-i 8, 48-dən 75-i, üzərinə 27 və sonraki sual. Əgər baxsaq bu əmərlərə 0, 1, 8, 27, yəni bunların hər biri nəyinsə kubudur. 0, 0-ın kubu, 1-in kubu, 2-in kubu, 3-ün kubu, növbəti isə 4-ün kubu, yəni 64 gəlmək lazım üzərində. 75-in üstə 64 gələndə 130. Deməli, 9 cavab olacaq 139, A variantı. 15-ci suala baxaq. Bu qaydadadır. Bu qaydada deyən digərlərinə səhmirəm, hamısı belə sırayla düzülübdür fiqurlar. Qanun uyğunluğu izləyirəm ki, qanun uyğunluğu nədir bu sualın? 3 bucaq, 4 bucaq, yəni bunların bucaqları cəmi eləyir 7. 4 bucaq, 4 bucaq, bucaqlar cəmi 8. 5 bucaq, 4 bucaq, bucaqlar cəmi 9. Yəni bu artızlılıq formasındadır. Bucaqlar cəmi 7, 8, 9. Yəni bir-bir artır. Və bizdən soruşulan cavabda isə baxsan, bucaqlar cəmi 9, birinci bucaqlar cəmi 9 eləyir, ikinci bucaqlar cəmi 10. Demək, sual işarəsinin yerində bucaqlar cəmi 11 olan fiqur olmalı. O da baxıram ki, A variantında 6 bucaqlı və 5 bucaqlı. Yəni, bunların bucaqlar cəmi 11 olacaq. Yəni, budur. Sətir üzrə bucaqların cəmi bir dənə artması sırası ilə düzülübdür. 16. Verilən sözlər arasındakı məntiqi əlaqəyə əsasən analoji variantı seçin. Baxa görə nədir? Şəkil, rəssam, fırça. Və bunu bizə veribdir. Deyir ki, buna uyğun olan variantı seçin. Rəssam şəkili bildiyimiz kimi fırçanın kömək ilə çəkir. Yəni, bunun məntiqi mənası budur. Variantlara baxsaq, A variantında həkim, xəstə, dərman, yəni bu ona uyğun deyil. Yəni, B variantında tələbə, müəllim, kitab, yenə də uyğunluq yoxdur. C variantında divar və bənna, fırça, düzdür. Bənnanı divar, bənna divara hörür, amma fırçanın kömək ilə yox. D variantında paltar, dərzi ilə. Bu şəkil, rəssam, fırça ilə eyni mənadadır. Paltar dərzi ilə, dərzi paltarı tikir, nəyin kömək ilə, iynənin kömək ilə. Doğru cavab D variantı olacaqdır. 17. Hansı ədədi başqa bir ədədlə əvəz etsək, ədədlər müəyyən qanuna uyğunluğa görə düzülmüş olar. Bax, bu qanuna uyğunluğa görə bu qaydada 25, 28, 31, 40, 53, 70, 91, 110. Burada qanuna uyğunluq nədir? Burada qanuna uyğunluq pozan hədd hansıdır? Baxsaq burada, bax. Əgər biz 28-in yerinə 26 yazsaydı burada, bax, belə bir qanuna uyğunluq hazırladı. Üstə gələk 1, üstə gəlinsin 5, üstə gəlinsin 9, üstə gəlinsin 10, 17, 21 və s. Bu qanuna uyğunluq, bax, 28 burada qanuna uyğunluq pozurdu. 28-in əvəzində 26 olanda belə bir arzu olurdu. 4-4 artar, yəni 1, 5, 9, 13, 17 üzərində gəldikcə digər hədlər alınır. Ona görə burada qanun uyğunluğu pozan hər 28. Sonra 18, verilmiş açılışa uyğun olan kubu seçin. Bax görə hansı kubdur. Açılışı bir dənə seçək. Belə bir kubdur. Bu formada açılış verdi, buna uyğun olan kubu seçməliyik. Variantlara baxsaq əgər, A variantı ola bilməz, A variantında qarşı yüzlər var. Bu yüzlə bu yüz eyni vaxtda görsənə bilməz. Yəni qarşı yüzlə A variantında hər süsü görsənir, ola bilməz. B variantına baxıram, B variantında bu yüzlə bu yüz eyni vaxtda görsənə bilməz. Çünki qarşı yüzlərdir, amma B variantında görsənir, bu da ola bilməz. C variantı doğru variantdır. D variantında 2 dənə A yüz görsənir, görsənə bilməz, çünki qarşı yüzlərdir.
Y variantına baxsam, Y variantında səhv olan forma nədir? Y variantının səhv olmasına səbəb. Y variantının səhv olmasına səbəb bu üzün durma vəziyyətidir. Y variantında baxsaq, yəni bu yuxarı üzdə ağ üz, ortada dairə və sol tərəfdə bu üz dayandığı halda Y variantında bu aşağı hissədə dayanmalı, amma bu yuxarı hissədə dayanmalıdır. Yəni baxırıq, açılışı yuxarı hissədədir, amma Y variantında bunu aşağı hissədə çəkiblər. Ona görə Y variantı da səhvdir. Burada doğru cavab C variantıdır. 19 ardıcıllıqdır. Yenə deyir ki, sual işarəsi yerinə uyğun olan variantı tapın. Artıq bunu bu qaydadadır. 49, 25, 45, 28, 36, 33, 81, 40, 63, 82. Əgər bu ardıcıllığa düz yerdə duran hədlərə, bir tək yerdə duran hədlərə bir baxsaq, 25, 28, 33, 40, baxsaq, 25-dən 28 üstə gəlmək 3, 28-dən 33 üstə gəlsin 5, üstə gələn 7 və üstə gəlsin bax 3, 5, 7, növbətə 9 olmalıdır. Mən birinci sual işarəsində məsələn olmalıdır 49. Digər tək yerdə duran hədlərə baxsam 9, 45, 36, 81, 63. Bunların hər birinin rəqəmləri cəmi 9-dur. 9, bu da 9, 36-ın da rəqəmləri cəmi 9, 81-in də 63-ün də. Deməli, ikinci sual işarəsində yenə elə bir ədəd yazmayam ki, rəqəmlər cəmi 9 olsun. Bu da variantlara baxsam, B variantında birinci 49 doğrudur, ikinci də isə 72. 72-nin də elə həqiqətində rəqəmlər cəmi 9. Deməli, doğru cavab B variantı olacaq. 20-ci suala baxaq. İkiz şərti dilinə tərcümədə aşağıdakılar alınır. Bunlar qeyd edək. O onları, o onları sevir. Qabağına yazır. Hatta mən səni görürəm. Görürəm. Tamam. Sevir. Mən səni sevirəm. Hatta o bizi görür. Görür. Gelir. O səni görür, bunu bizdən soruşur. Bunu deyək ki, tapın. Burada nədən tapmaq lazımdır? Eyni sözlərdən. Baxın. O bizi görür, o onları sevir. Yəni bunların hər ikisində o vardır. Baxın ki, bunların hər ikisində eyni. Bax, bu oy bildirilmiş. Oy. Sonra baxıram burada. Sevir, burada da sevir vardır. Hər ikisində sevir. Yəni bu ikisi hər ikisində baxıram ki, eyni olan hansıdır? Bir de budur, bax. Hazır. Bax, bu da. Bu da nəyi bildirilmiş? Sevir bildirilmiş. Sonra baxıram, eyni olanlar bax, harada var. Görür, görür. Hər ikisində görür vardı, düzdür. Hər ikisində eyni olan burada. Bunların hər ikisində eyni olan. Bəlkə hansı vardı? Görür. Görür, hər ikisində eyni olan. Hər ikisində eyni olan, bir burada. Bir. Hər ikisində eynidir, görürdür, bax, o da görürdür, bildirir. Görür, görür. Onu da tapdıq. Sonra bir dənə qaldı, səni tapmaq. Səni, mən səni sevirəm, mən səni sevirəm. Bu hər ikisində vardır, yəni səni bundan hər ikisində vardır. Bax, belə, mən də vardır hər ikisində. Deməli, burada onda olacaq, mən olacaq, səni olacaq, sefir. Bax, sefir. Sefir olacaq, af isə mən olacaq. Bizdən bu, o səni görür, bunu tapmağı tələb edir. Bax, gör, o nə oldu? O oldu, eləyib. Eləyib. Sonra səni, səni bax, görəyində tapmışıq. Səni, səni, sefir. Eləyib. Sefir. Görür də biz. Doğru da bu.
Bu da baxır ki, A variantıdır. 21. Qanda uyğunluğun müəyyən və sual əvəzinə uyğun olan variantı seçin. Bir dənə şəkillərdə də rəqəsidir, bu qaydadadır. Bu qaydadadır. Bura yazır 4, 3, 8, 5, 47. Bura yazır 7, 3, 4, 5, 43. Bakalım bizden soracağım. 9, 4, 4, 2, 5. Yəni burada qanlı uyğunluq hasil qaydadadır. Burada qanlı uyğunluq kənardakıların hasilləri cəmi ortada kimdir. 4 dəfə 8-in 32, 5 dəfə 3-ün 11. Toplayanda yəni bax 4 vur 8 üstə gəlirə 5 vur bərabərdir 4. Deməli hər bir kənardakı ədədlərin hasilləri cəmi ortadakı ədədidir. Onda sual işarəsini tapmaq üçün 9-u vurmalıyam 4-ə, üzərinə gəlməliyəm 2 vurulsun 6. Bərabərdir 36 üstədir 12 gələndə 48. Həqiqətən bunda da yoxlayanda 7 dəfə 4-ün 28. 3 dəfə də 5-in 15, topladıqda 43 gəlmiş olacaq. 22. 22 bu qaydadadır. Cədvəldir. Tam bura yazır 3 4 5 B 12 25 14 4 21 A 16 və soruşur ki, A plus B-ni tapır. Əvvəlcə bir qanun uyğunluğu müəyyən etmək lazımdır ki, hansı qaydada bu cədvəl düzülüb. Baxıram, 3, 12, 21. Burada nədir? Burada hər birinci ədədi 3-ə vurub, öz aşağıdakı ilə topladıqda sonuncu ədəd alır. Yəni, 3-ü 3-ə vuranda 9, üzərində 12 gələndə 21. Bax, sütun üzrə baxıram, 3 vurulsun, 3 üzərinə gələm, 12 alınır. 21. Yəni sütun üzrə hər bir ədəd 3-ə vurub, ikinci ədədlə topladıqda sonuncu ədəd alır. 4 dəfə 3-ün 12, üzərinə 25 gələndə 37. İndi A-nı tapmaq üçün A bərabərdir. 5-i vurmalıyam 3-ə, üzərinə gəlməliyəm 14. Bu da bərabərdir 29. Burada isə B-ni 3-ə vurub, üzərinə 4 gələndə 16 alır. B vurulsun 3, üzərinə gələndə 4 bərabərdir 16-ya. Buradan B-ni tapsaq, B bərabərdir 4-ə. A-yı aldıq 29, B-ni isə 4 aldıq. Bizdən bunların cəmi soruşur. Bərabər 29 üstə gəlsin 4, 33. 23 sayı hərflərin sırası pozulmuş 5 sözdən 4-ü arasında məntiqi əlaqə vardır. Fərqli sözü göstərir. Əvvəlcə burada hərflərin sırasını düzəldib sözləri tapmaq lazımdır. A variantındakı hərfləri düzəltsək, alınar çörək. B variantında balıq, C variantında quş, D variantında insan, Y variantında isə bitki. Baxsaq bunların 4-ü arasında bəli məntiqi əlaqə vardır. Yəni 4-ü canlıdır, bir dənə çörək cansızdır. Ona görə də fərqli olan burada çörək olur. 24 Deyir, bir işi A ilə B 10 saada, B ilə C 15 saada, A ilə C isə 20 saada bitirə bilir. Buna görə A işi təşkilikdə neçə saada bitirər? Tutaq ki, A, B və C-dir. Bilmirəm, A-ya bir X deyim. Tutaq ki, A 200 saada bitirir, B Y saada, C isə Z saada bitirir. Əgər A ilə B 10 saada bitirirsə, A 1 saada işin 1 bölünsün X hissəsini, B isə 1 saada 1 bölünsün Y hissəsini bitirir. Bunlar ikisi bir işlə 10 saada bitirirsə, onda 1 saada ikisi onda bir hissəsi bitirmiş olur. Sonra deyir, B ilə C 15 saada. B 1 saada 1 bölünsün Y, C 1 saada 1 bölünsün Z. İkisi birlikdə 15 saada bitirirsə, 1 saada da 15-də bir hissəsi bitirər. A 1 bölünsün 1 saada 1 bölə 2-sini bitirər. C 1 bölünsün Z-ni bitirər. Və ikisi birlikdə 20 saada bitirirsə, 1 saada 20-də bir hissəsi bitirmiş olur. Bizdən soruşur ki, A işi təşkilikdə neçə saada bitirər? Yəni, bu ikisi soruşur. Gəl əvvəlcə bu 3 sistemi, 3-ünü də tərəf-tərəfə toplayaq. Topladıqda bax 1 bölə 2, 1 bölə 2, 1 bölə Y, 1 bölə Y, 1 bölə Z, 1 bölə Z. Yəni hərəsindən 2 dənədir. O 2-nin sıfırını götürəcək harcına. Belə olur, 1 bölə 2, üstə gəlsin, 1 bölünsün Y,
üstəcək 1 bölə Z bərabərdir 10-da 1, 15-də 1, 20-də 1. Bunları toplayıram, orta məhsafında 60. 60-ı 10-a böləndə 6, 1-ə vurdum 6. Üzərinə gəldi 15-ə böləndə 4, 20-ə böləndə 3. Topladım 13. Buradan 1 bölə 2, üstə gəlsin 1 bölə 2, üstə gələk 1 bölə Z-i tapsaq əgər 120-də 3, bunu tapdıq. Bizdən soruşur ikisi, A-nın yəni gördüyü işi soruşur. Ona görə burada 1 bölə 2 qalsın, 1 bölünsün, y üstə gələk 1 bölə Z-i nə vəzdə? Mən burada vardır bu. 15-də 1 yaza bilər. Onda olur 1 bölə 2 üstə gəlsin, 15-də 1 bərabərdir 120-də 100. Buradan 1 bölə 2-i tapsam 120-də 3 sıf 15-də 1. Bu da bərabər 120-də 13. 120-də 13 sıf 15-də 1. Bu da bərabərdir 120-də 5. Bu da bərabərdir 8-də 24-də 1-də 24-də 1 bölə 2-si 24-də 1 düzsə 2-si demək 24. Bax, tapdıq ki, A təşkilində bu işi 24 sualda bitirə bilər. 25-ci sual cədvəldir, yəni cədvəli çəkmirəm, amma içərisində verilənləri qeyd edirəm burada. Cədvəldən əsasən yaza bilərik ki, A plus B bərabərdir C plus 5-ə. Sonra yaza bilərik ki, C plus B bərabər D plus 6-ya. Sonra yaza bilərik ki, C üstə gəlsin D bərabərdir A çıxaq 7. Bunu veribdir bizə cədvəlin içərisində və bunu soruşuruz. C çıxılsın 2, D üstə gələk 2. Bu bərabərdir sual, bunu soruşuruz. Baxsaq, bu sistemi əslində həll etmək o qədər də asan deyil. Yəni, 4 dənə məhsulumuz var, 3 dənə sistem var. Bu tip sistemlərdə çalışıb, C çıxılsın 2 dənə yaratmaq lazımdır. Bakı, burada necə yarada bilərik? Bunu yaratmaq üçün, əgər baxsaq, bunu yaratmaq üçün bu iki sistemi gəl tərəf-tərəfə, yəni, bunu hələ birinci bir normal formaya salaq, məhsulları bir tərəfə keçirdək, A üstə gələk B, sıfır C bərabərdir 5-ə, C plus B, sıfırsın B bərabərdir 6-ya, C üstə gələk D, sıfırsın A da bərabərdir mənfi 7-dir. Yəni, bunu normal bir sistemi formasına saldıq. Burada baxaq, bunları tərəf-tərəfə çıxa bilərim. Bu ikisini tərəf-tərəfə çıxıram. Yuxarıdakını saxlayıram yerində. A plus B çıx C bərabərdir 5 qalsın. Bu ikisini tərəf-tərəfə çıxıram. Çıxanda selər istav olunur, gedir. Selər istav olunur, getdi. Hə. Qaldı nə? B plus A çıxıram da. B plus A çıx 2D bərabərdir 13. Bu qədər. Sonra buna baxsaq bu sistemə. Bu sistemi isə tərəf-tərəfə bunu da tərəf-tərəfə çıxa bilərik. Tərəf-tərəfə çıxa bilərik. Bundan bunu çıxa bilərik. Altdakından yuxarıdakını çıxıram. Çıxanda belər getdi. İçində müsbət çıxanda gedir. A-lar gedir. Qalır 2D. Çıxanda C mənfi isə müsbət olacaq. Plus özü mənfi 2-dir. Plus C bərabərdir 8-ə. Mənfi 2-də plus C 8-dir. Burada baxıram ki, bu da mənfi 2-dir. Müsbət C. Bunun cavabını tapdım. 8. Üzərinə gələk 2. Bu da bərabər deyil. Bu ifadəni tapmış olur. Çalışmaq lazımdır ki, bu ifadəni düzəltmək. Yəni, orada hər bir ədəd tapmaq o qədər də asan deyil bu cədvəllərdə. 26-ya baxsaq. 26 A, B, C, D, E, F bir-birindən və sıfırdan fərqli rəqəmlərdir. Bir hesaba məlum sağlıdır. Və bu qaydada da A, B, C, S, vurulsun, A, D, E, A-ların nə? 3 dənə A, Y, A, B, C, B, 54, 0, 90. Və bizdən bunu soruşur. A üstə gəlsin, B üstə gəlsin, bərabərdir sual. Bunu elə buradan tapmaq olur. A ilə C-in cəmi baxırıq ki, 9-dur.
Çünki Y anlar 3 ola bilər, A ilə C-nin cəmi 9-dur. Bax, bu ikisinin cəmi 9-dur. B-ni isə sondan tapa bilərəm. A, 2A, üstə gəl, F-in cəmi, yəni 4 verirsə, yəni 4 verə bilməz, məcbur 14 verməlidir. 14 verirsə, bundan cəmi 14 verməlidir, çünki bax, A, B, B 0 veribdir. Bu 14 verirsə, burada 1 yadda qalır. Deməli, burada mənim B-im 4-imiş ki, 1 də yadda 5 olsun. Onda B-imiz də 4. A ilə C-in cəmi 9, üzərinə də 4 gəldim, bərabərdir 13. Burada bunun 4 olmasının səbəbi, yəni bu 3-ünün 4 ola bilmir. 4 ola bilmir, ona gəlir ki, yəni 4 olması üçün məcbur A 1 olmalıdır, F 2. A-ımız 1 olanda, yəni bunların cəmi 0 ola bilmir. Ona görə də bunların cəmi 14 olmalıdır. Burada isə A üstəcə, B plus C isə oldu 13. 27-ci sual qeyri-aşkar operatordur. Bu qaydada da 512 bərabərdir 17-yə. 482 bərabərdir 86-ya. 323 bərabərdir 26. Və bunu soruşur. 390-100 bərabərdir sadə. Görək qanunluq necədir burada? Yəni, sadə bir qeyri-aşkar operatordur. Heç deyiləmir, kənardaşlar toplayıb yazır kənara, ortadakı isə yazır birinci yerə. 5-dən 2-ni toplayanda 7 yazdı sona, 1 isə yazdı bura. 4-dən 2-ni toplayanda 6, 8 yazdı birinci yerə. Ortadakı ədəd, yəni birinci yerə yazdır, kənarların cəmi isə ikinci yerə. 3-dən 2-ni toplayanda 6 yazdı ikinci yerə, ortadakı ədəd yazdı birinci yerə. Deməli, onda burada 3-dən 2-ni toplayacaq 6 yazacaq sona, 9 isə yazdıracaq əvvəl. Olacaq 96. 28-də artıq olan hissəni tapın. Belə bir sualdır, bir düz uzaqlıdır. Belə bir düz uzaqlıdır. 5 variantdır, yəni 5-indəki variantın 4-ünü birləşdirəndə bu fiqur alınır. Bir dənəsi artıq qalır. Yəni variantları çəkməyəcəm, amma variantları ilə bu fiqurun üzərində ayıracaq. Baxsaq, A variantı bax, bu qaydada ayırma olar. Bu A variantını çəkəyim isə. Baxsaq, B variantım burada, bu qaydada ayırma olar. Bu B variantıdır. B variantını da ayıra bildik. Sonra D variantı. Burada bak, bu D variantı olur. Bu qaydada D ayrıldı. Bu hissə ilə C variantı olmuş olur. Bir dənə artıq qalan hissə Y variantı. Bu Y variantı buradakı hissələrin içərisində yox. 29-cu sual. Bu da yəni fiqur məntiqidir. Yəni bir hissə verib deyir onun üzərinə hansı hissəni qoyanda digər alınar. Burada baxan kimi yəni cavab sadədir. D variantı olur. Orada uyğun gələn hissə bir C-dir, 1-dir, amma bu tip məsələlərdə miqyas saxlanılmalıdır. Ona görə də C variantının ölçüsü düzgün olmadığına görə burada da doğru cavab D variantı olur. 30-cu sual. Bax, 30-cu sualda belə bir qaydadadır birinci. Burada baxsam. Sonra isə bu. Digərlərini səkməm, həsas qanun uyğunluğu müəyyən etməkdir. Görək qanun uyğunluğu hansı qaydada dəyişir. Əgər burada baxsaq, bu ortadakı xətt ortadakı xətlərə birinci baxaq.
Orada da xətlər deyinir. Bir dama bir dama sağa doğru hərəkət edir. Budur, sonra keçibdir. Bura, sonra keçib bura. Hər biri bir dama bir dama sağa doğru hərəkət edir. Nöqtənin formasına baxsam mən, birinci nöqtə burdadır. Birinci də burdadır. İkinci də, ha, burdadır üçüncü. Nöqtə 2 dama 2 dama sağa hərəkət edir. Burdadır. 1 2 dama vaxt keçib bura, sonra 1 2 dama keçib bura. Nöqtənin hərəkət istiqaməti müəyyəndir. Qaldı bir dənə bu kvadrat. Bu kvadrat isə bir dama sağa doğru hərəkət edir. Amma necə hərəkət edir? Hər dəfə sağa doğru hərəkət edəndə 90 dərəcə dönür. Bax 90 dərəcə dönüb burdadır. Bax qara hissəyə baxsaq, qara hissə axı qaldı qara. Sonra 90 dərəcə sağarım gəlirdi bura. Bir dama sağa doğru və 90 dərəcə də dönür. Yəni bir dama sağa doğru hərəkət edir və 90 dərəcə də dönür. İndi bizdən soruşur aşağıdakı yəni o hissələrsə çəkmirəm, digərində yəni bu qanun uyğunluğu ona tətbiq etmək lazımdır. Tətbiq elədikdə görərik ki, doğru cavab D variantı alınacaq. 30-cu sualda D variantı, 31-ci suala baxaq. 31-ci sual bir dənə mətnin məntiqi təhlilidir. Və 31-34-cü suallar deyir, aşağıdakı mətnə əsasən cavab verin. Sentyabr ayının 2-si, 6-sı, 12-si, 22-si və 28-ində Bakı, Sumqayıt, Gəncə, Naxçıvan və Ağdamda səhiyyə, təhsil, ekologiya, musiqi və idmana həsr olunmuş konferanslar keçmiş. Nə eləmək lazımdır? Bunu birinci qeyd etmək lazımdır. Ayın tarixlərini qeyd edirəm. 2-si, 6-sı, 12-si, 22-si və 28-ində. Bax bunlar keçirilir. Bu tarixlərdir. Bakı, Sumqayıt, Gəncə, Naxçıvan və Ağdamda səhiyyə, təhsil, ekologiya, musiqi və idmana həsr olunmuş konferans keçmişdir. İndi şərtləri oxuyaq. Musiqiyə dair konferans sonuncu konferans deyildir. Ayın 22-sində keçirilən konferans Naxçıvanda deyildir. Gəncədən sonra konferans başda keçirilmişdir. İdmana həsr olunmuş konferansdan 4 gün əvvəl təhsil barəsində konferans keçirilmişdir. Və burada əgər baxsam bunlara, 4 gün əvvəl yalnız ayın 2-si və 6-sı arasında vardır. Deməli, onda idmana həsr olunmuş konferansdan 4 gün əvvəl, yəni idman onda ayın 6-sı keçirilir. İdman. 4 gün əvvəl isə təhsil barəsində, təhsil isə ayın 2-sində keçirilir. Təhsil konferansı. Yəni 4 gün ara yalnız bunlar ikisindədir. Səhiyyəyə dair konferans Gəncədə keçirilən konferansdan 20 gün sonra. Baxıram burada aralarında 20 gün vaxt olan ayın 2-si və 22-sidir. 20 gün bunlar arasında vaxt var. Deyir, səhiyyəyə dair konferans Gəncədə keçirilən konferansdan 20 gün sonra. Demək Gəncədə, bax, ayın 2-si Gəncədə keçirilir. Səhiyyəyə dair konferans ayın 22-si keçirilir. Səhiyyəyə dair konferans 20 gün sonra Sumqayıtda keçirilən konferansdan 6 gün əvvəl. Demə ayın 28-dən də Sumqayıtda konferans keçirilir. Sumqayıt, bunu aşağıdan yazıram şəhərləri. Ayın 7. Sumqayıt, bunu da yazdıq. Və indi qayıdaq əvvələ bir də baxaq. Deyir, musiqiyə dair konferans sonuncu deyil. Baxsaq bir ayın 12-sindəki tapa bilməmişik, bir də 28-dən. Əgər sonuncu deyilsə, musiqi ayın 12-si olmalı. Musiq. Onda bir dənə qaldı ekologiya konferansı da ayın 28-də. Bunların hamısını tapdıq. Qaldı nə şəhərləri tapmaq? Ayın 22-sində keçirilən konferans Naxçıvanda deyildir. Baxıram ki, şəhərlər hələ ki bunları tapmamışam. Deyə bilməli burada heç nə. Gəncədən sonra konferans Bakıda keçirilmişdir. Gəncədən sonra Bakıda. Demək, ayın 6-sı Bakı imiş. Ayın 22-sində əgər deyirsə ki, Naxçıvanda deyilsə, onda ayın 12-si imiş Naxçıvandakı konferans. Bir dənə qaldı şəhərimiz, o da Ağdamda. Ayın 20-sində keçirilir. Bunların hamısını tapdıq, indi suallara baxaq. Səhiyyəyə dair konferans ayın neçəsi keçirilmişdir? 31-ci sual, baxıram, səhiyyəyə dair konferans ayın 22-si keçirilmişdir. Demək, doğru cavab B-miş. 32-ci sual, Bakıda keçirilən konferans hansı mövzuya həsr olunmuşdur? Baxaq, Bakıda keçirilən konferans idmana həsr olunmuşdur. 32-ci sualda A variantı oldu, doğru cavab. 33-cü sualda, musiqiyə dair konferans hansı şəhərdə keçirilmişdir? Musiqiyə dair konferans Naxçıvanda keçirilmişdir, doğru cavab C variantı oldu. 34-cü sual, ekologiyaya dair konferans ayın neçəsi keçirilmişdir? Ekologiyaya dair konferans, baxırıq ki, ekologiyaya dair konferans ayın 28-i keçirilmişdir. Doğru cavab D variantı olur. 35-ci suala baxaq. Bax, bu qaydada verir 35-ci sualı. A şansına yazıqdır, nə? 4, 2, 4, nə 5, cavabı 8. Yəni 5, 3, 6, 8, 9, 8,
qaça 8 4 8 Mən yenə qazanam. 6 qazanır. Bunun 2 hissə bölü qazanır. Burada bax görək nədən söhbət gedir? Burada birinci yazılan bunlar neçə bucaqlı olduğunu bildirir. Bax 4 bucaqlıdır, 5 bucaqlıdır, 8 bucaqlıdır. Deməli onda bizdə birinci yazılan 2 4 6 bucaqlı olduğuna birinci 6 yazmalıyam. Sonra baxıram ki, yazıb 2, yazıb 3, 4. Bax görək bunlar nədir? Bunlar neçə dənə içərisində xətt çəkilib onlardır. Yəni neçə bölünübdür. Bax 2 xətlə bölünübdür bu, 3 ilə bölünüb bu, 4 ilə. Buna baxaq ki, bunda da 2 xətt çəkilibdi. 2. Və sonuncuya baxıram ki, 4 yazılıb. 4 nədir? Bunun içərisində yaranan üç bucaqlardır. Yəni yaranan hissələr. Üç bucaq deməyə, yəni yaranan neçə hissə yaranıbdır. Baxıram bunda 4 hissədir. Bu 1 2 3 4 5 6-dır. Bu 8 hissə parçalanır. Bu isə 1 2 3 4. 4 demək 6 2 və 4. Doğru cavab olacaqdı C variantı. 36-cı suala baxaq. A, B, F, S, Z, K, V, T şəxsləri iki qrupa ayrılırlar. Oğuza təşkil olunacaq turda iştirakçıların bölünməsi ilə bağlı aşağıdakılar məlumdur. İki dənə qrupa alınır, yazıq bir, bu da ikinci qrup. B, A ilə deyil, B ilə eyni qrupdadır. B ilə B eyni qrupdadır. Yazıq hansınasa gəlir, yazıq B, Z, eynidir. A isə başqa qrupdadır. A, salıq birinci qrupdadır. K, T ilə eyni qrupda deyil, yəni K ilə T ilə fərqli qruplardadır. Hər qrupda 4 nəfər var idi, 8 nəfər idi, 4 olmalı idi. Z, S ilə bir qrupdadır. Z, S ilə bir qrupdadırsa, Z ilə nəsi bura yaza bilmərəm. Z ilə nəsi bura yazsam, bu qrup tamamlanır. 4 nəfər tamamlanır. Amma ikinci şərtə baxsaq, deyir ki, K, T ilə eyni qrupda deyil. Yəni, onda hansısa biri də bura gəlməli idi. Burada 5 nəfər olurdu. Ona görə, Z, S ilə bir qrupdadırsa, Z ilə nəsi burada olmalıdır. Z ilə nəsi bir qrupdadır. Mətnə əsasən aşağıdakılardan hansı Z-in olduğu qrupda mütləq yoxdur. Z-in olduğu qrupda A var, B yoxdur, V yoxdur, və bir də F yoxdur. B ilə. B buradadır, bir də F-i bura yazmaq lazım idi. Çünki bura K ilə T-dən hansısa biri gəlməli idi bura. K ilə T-dən fərqli qruplardadır. Ya K buradadır, T buradadır, ya da T buradadır, K buradadır. Ona görə F məcburən ikinci qrupdadır, yəni bu qrupda olmalıdır. K ilə T isə burada da ola bilər, yəni biri buradadır, biri buradadır, onu dəqiq təyin edə bilmirik hansı qrupdadır. Amma bizə deyir ki, Z-in olduğu qrupda mütləq yoxdur, yəni Z olan qrupda olmayan B, V və F-dir. Doğru cavab A var, yəni 36-cı sualda. 38-ci suala baxaq. Verilmiş cütlər arasındakı məntiqi əlaqəyə əsasən analoji variantı seçin. Gəmi liman, təyyarə, yəni gəmi limanda dayanır, təyyarənin də dayanır yerə anqar deyilir. Yadınızda saxlayın bunu, lazım olacaq. Doğru cavab anqar Y variantı. 39-cu sual kubdur. Kubu açıq formada veribdir. Açılmış variantı bu qaydadadır kubu. Buraya yüzlərdir bu qaydada yazılır. Və bu yüzlərdə sualı qoyub da deyir ki, yüzlər hansılar ola bilər? Yəni bu kub yığılanda hansı yüzlər ola bilər? Yəni sadəcə bunu yığmaq istəyirəm. Bax, buradakı bu altını bir dənə yuxarıya hərəkət etdirmək olar. Altı olan yüzlər. Altı olan yüzlər hərəkət etdirsək, bu qaydada dayanacaq burada. Biri isə yuxarıdan bir dənə 90 dərəcə aşağıya. Hansı yüz əgər 90 dərəcə hərəkət edirsə, onu hərəkət edə bilərik. Bunu da gətirsək buradan, bir də bu formada dayanacaq. Bir. Baxıram variantlara. A variantı yazıb 1, 3, 4. Baxıram, 1 və 4 qarşı yüzlərdir. Onlar eyni zamanda göstərə bilməz. Yəni, bu sual işarələrinin yerində eyni zamanda 1 və 4 ola bilməz. Çünki bilirik ki, kubda qarşı yüzlər heç vaxt eyni zamanda göstərə bilməz. Ona görə A variantı doğru deyil. B variantında 3, 4, 6 yazıb. 3, 4, 6. 3 ilə 6 qarşı yüzdür. Bunlar da eyni zamanda göstərə bilməz. C variantında 2, 5, 6. 2, 5, 6. 2 ilə 5 qarşı yüzlərdir. Eyni zamanda göstərə bilməz. Ona görə ola bilməz. D variantında 1, 2, 6. 1, 2, 6. Burada qarşı yüz yoxdur. Eyni zamanda göstərə bilərlər. D variantı olar. G variantında 2, 3, 6.
2, 3, 6. Burada da 6 və 3 yenə də qarşı üzərdir eyni zamanda. Gör sənə bilməzsən. Burada da doğru cavab oldu D variantı. Sonra 40-cı sual qeyri-aşkar operatordur. Bu qaydadadır. 1, 30, 4, bərabər 125, 6, 33, bərabər 36, 2, 38, bərabər 128, 4, 34, bərabər sual. Bakın, burada qanun uyğunluq hansı qaydadadır? Burada qanun uyğunluq budur. Hər ikinci ədəddən bir çıxıb, birincinin qüvvəti formasında yazılır. Yəni, 4-dən 1 çıxanda 100, 5 üstü 100, birinci bu qaydada yazacaq, 5 üstü 3, bərabərdir 125, yəni 4-dən 1 çıxanda 3, 5 üstündə 3 yazacaq. 3-dən 1 çıxanda 2, 6-dan üstü 2, 36 edir. 8-dən 1 çıxanda 7, 2 üstü 7, 128 deməkdir. Deməli, onda burada olacaq, 4-dən 1 çıxacaq 3, 4 üstü 3, bu da bərabərdir 64-də. Doğru cavab olacaq 64. 41-ci sual, yenə qanun uyğunluq müəyyən və sual şərəsəmədə uyğunlanan variantı tapın. Bu yenə bir kub sualıdır, bu qaydadadır. Bu qaydadadır bu sual. Bu qaydada çəkdir. Burada A, L, M bir yük yazılır bərabər. İkinci də formada da yazılır Y, N Y, D, T sonra üçüncü də yazılır da. Z, E, E, E və sonuncu üçüncünü soruşur, üçüncü ilə burada çəkək bu formada. Buradan barada bunu çəkik, mən bizdən bunu soruşur. Burada nə yazıqdır? Bura üçbucaq qoyub, dairə qoyub, E və 4 bucaq. Bunları soruşur bizdən. Bakın, hansı qanun uyğunluqdur burada. Əslində, bu yüzdən təyin edə bilərik. Yəni, bu üzün bütün üzlərini təyin edə bilərik. Haradan təyin edə bilərik? Burada baxsam əgər, nədir? K, L, M, D, N, R, T, R, N, M. Yəni, bunların hamısını bilirik. Onda baxsam əgər, M-dən sonra, bax burada, M-dən əvvəl N gəlir. Yuxarıdan və Z düzü olandır. Əgər Y-dirsə, yəni aşağı və yuxarı üzlər yerini dəyişirsə, onda sağ və soldakı üzlər də yerini dəyişəcək. Onda deməli, buradakı N, M-in sağındaymış. Yəni, o tərəfdə bir N üzü varmış. M-dən sonra N gəlirmiş. M-dən sonra R. Burada baxıram, N-in solunda da R. Burada N-dən sonra, yəni arxa üzüm nəymiş? R-imiş. Bu üz isə T-imiş. Bax, bir kub üzərində bu üzlərin hamısını qeyd etdik, üzlər tapdıq. İndi baxaq görək, əgər biz üç bucağa Z desək, yəni yuxarı üzü Z olaraq götürsək, onda T-nin sağındakı üz, baxıram ki, T-nin sağındakı üz, yəni burada T-nin sağındakı qadısa, o solda olacaq, çünki yuxarıda Y-dir. Burada yuxarıda Z götürəcəm, onda dairə olacaq K. Sağdakı üst sola dedim, aşağı və yuxarı üzlər yerini dəyişərsə Y-də, amma yuxarıda Z-ə götürdümsə T-nin solu, buradakı T-nin sağ olacaq. Oldu K, dairə oldu K. Dörd bucaq isə T-nin nəyin nədir? Sağındadır, burada T-nin solunda isə R, bax, R olacaq. Bu da oldu. Doğru cavab oldu K, R, Z. 42-ci suala baxaq. Bir dənə stok edib, 1-dən 9-a qədər olan ədədlərlə doldurulmuş cədvəldə nə sətir, nə də son üzrə həmçinin hüdudlanmış kvadratlarda heç bir rəqəm təkrarlanmır. Yəni, bu stoku biraz çox böyükdür. Yəni, bunu çəkmək mövqeyi sıxışdıra bilməliyik. Yəni, bu yolunu öyrədirəm, uşaqlar. Özünüz, yəni, evdə testin üzərində də bunu işləyə bilərsiniz. Burada hansısa bir hissədən başlamaq lazımdır. Yəni, özünüzə bir dənə başlamağa yol seçin. Həmişə ən çox rəqəm olan hissədən, yəni, başlamaq daha sətirli. Elə burada A olan hissədən başlamaq. Yəni, burada necə düzmək lazımdır? Bir sətir və sütunda eyni rəqəm olmasın. Bir də baxsanız, orada
qara hüdudlanmış kvadratlar var. Yəni orada eyni rəqəmlər olmasın. Yəni bir yerdən başlayıb rəqəmləri yazdıqsa digərləri artıq özü avtomatik sırasına düşəcək. Əsasən yəni başlamağa bir yer tapmaq lazımdır. O da ki ən çox rəqəm olan hissədən yəni başlamaq daha səhv edə bilər. Yəni burada adam A olan kvadratdan başlamaq daha səhv edir. Oradan başlasa da A 6, L isə yəni bunu strokini bir tərəfdən başlayıb doldura-doldura getmək lazımdır rəqəmlər içərisində. Bir dənə sətir və sonunda eyni rəqəmin, bir də ki o qara kvadratda eyni rəqəmlərin olmaması yəni şərtilə. L isə 7 alınacaq, sizdən A üstə gələk L soruşur, o da olacaq 13. 43-cü sual, anagramı həll edin və tərtib sözü seçin. A variantı, yəni hərflərin sırası pozulub, bunları düzəltmək lazımdır. A variantındakı sözü düzəltsəniz alınacaq ketra edir, B variantında heksa edir, C variantında tramida, D variantında kondisioner, Y variantında isə kvadrat. Baxsaq bunların 4-ü, yəni kondisionerdən başqa bu hissələr həndəsənin bölməsidir, amma kondisionerin bunlara heç bir aidiyyəti yoxdur. Fərqli olan söz elə burada kondisioner olacaqdır. 44-cü sual deyir, aşağıdakılardan hansı həyat pozan istifadə etmədən rəsm çəkmək sənətidir? Cümləsində mənaca ən yaxın olanıdır. Bax, cümlə budur. Həyat pozan istifadə etmədən rəsm çəkmək sənətidir. Buna məntiq olaraq, yəni buna yaxın olanı seçmək lazımdır. A variantı yazıq, insan həyatı rəngli bir rəsm kimi. Yəni bunun heç bir buna aidiyyəti yoxdur. B variantı, bəziləri yaşamağı bir sənət olaraq qəbul edir. Yəni əsas məna burada uşaqlar, yəni həyat pozan bilirik ki, yəni nəyisə səhv yazanda onu silmək üçündür. Yəni pozan ancaq bundandır. Həyat pozan istifadə etmədən, yəni həyatda pozandan istifadə etmək olmaz. Əsas mənası budur bunun. Yəni həyat pozan istifadə etmədən, həyatda pozandan heç vaxt istifadə edə bilmirsə. Bəziləri yaşamağı bir sənət olaraq qəbul edir. Yəni burada da heç bir məna yoxdur buna oxşar olan. C variantı, sənətçilərin bu həyatda müvəffəqiyyətli olmaq şansı daha çoxdur. Yəni bu cümlənin də buna heç bir aidiyyəti yoxdur. D variantı, yaşanan hadisələri geri qaytarmağın yolu yoxdur. Bəli, yəni bunda bu eyni mənadadır. Çünki yəni yaşanan hadisələri geri qaytarmaq olmaz. Burada da yəni pozan istifadə etmədən, yəni həyatda səhv elədirsə bunu silə bilmirsə. Bunun mənası budur. Y variantında həyat səhv etmək həyatda səhv etmək qaçınılmazdır. Yəni bu da bundan uyğun gəlmir. Doğru cavab D variantı idi. Yaşanan hadisələri geri qaytarmağın yolu yoxdur. 45-ci sual. Aşağıdakı diaqram ölkəyə gələn əcnəblərin və ölkədən xaricə gedən vətəndaşlarının sayılarının illərə görə göstərilməkdədir. Diaqramı çəkək. Diaqram bu qaydadadır. Bu da 200, 300, 400. 200-dən sabit gəlibdir. Şu aşağı ilə qalxıb 400-ə gəlir. Bu isə 300-dən sabit gəlir. Buradan sabit belə gəlir. Buna yazıb bütün xətt gələnləri bilirik. Gələnlər, bu isə köçən. Deyir ki, xaricə gedən vətəndaşların sayının illərə görə göstərməkdədir. Gələn əcnəblərin sayı ilə gedən vətəndaşlar arasındakı fərq hansı ildə ən yüksək olur? Əgər burada baxsaq, burada da illərdir, yazıb 2000. Burada yazıb 2001. Burada yazıb 2002. Sonra yazıb 2003. 2100, sonra yazır 2004 və burada isə yazır yəni 2005. Əgər baxsam, ən böyük fərq 2005-ci ildə olur. Çünki 2005-ci ildə köçənlərin sayı 100 nəfər olur. Gələnlərin sayı isə 400 nəfər olurdu. Aydın da 300 və 400, 100 və 400. Ən böyük fərq 400-dən sonra 100-ün bərabər. Ən böyük fərq burada olur, 2005-ci ildə. Qalan illərdə baxsaq, yəni 300-dən böyük fərq heç vaxt olmayıbdır. Məsələn, 2003-cü ilə baxsaq, burada 300 olur, burada da 100 olur. Fərq 200. Ya bu 2001-ci ilə baxsaq, 300-dür, 200-dür. Fərq 100-dür. Ən böyük fərq 2005-ci ildə. 400 gələnlərin sayıdır, köçənlərin sayı isə 100-dür. Aradakı fərq olubdur, 300. 46-cı sual bir yaş məsələsidir. Yaş məsələsidir.
Leyla 1998-ci ildə dostuna dedi ki, 1998-ci ildə dostuna dedi ki, 7 il sonra, mən yazdım 7 il sonra. 7 il sonra yaşım doğum ilimin rəqəmləri cəminə bərabər olacaq. Leyla neçənci ildə doğulubdur? Burada nəyə diqqət eləmək lazımdır? Əgər hansısa bir şəxs deyirsə ki, mənim yaşım doğulduğum ilin rəqəmləri cəminə bərabər olacaq. Bax, ən böyük rəqəmləri cəmi olan il 1999-dur. 99. Bunun rəqəmləri cəmi eləyir 28. Yəni, yaşı 28-dən böyük olan şəxs heç vaxt deyə bilməz ki, mənim yaşım doğulduğum ilin rəqəmləri cəminə bərabərdir. Əgər bu adam 1998-ci ildə deyirsə 7 il sonra, yəni neçənci ildə 1998-1997-sini gələndə 2005. Yəni bu 2005-ci il nəzərdə tutub. Deyir ki, 2005-ci ildə olan yaşım doğulduğum ilin rəqəmlər cəmdə bərabər olacaq. Yəni adamın da yaşı 28-dən azdır. 2005-dən 28 çıxan da gəlir, yəni 1970-dən sonra düşür. Yəni biz bunun Leylanın yaşını 1970-dən əvvəldə axtarmağın mənası yoxdur. Bu adamın yaşı 1970-dən sonra olacaq. Bunu bu qaydada qəbul edərsək, 1970 bilməyən neçənci ildir? Yəni, tutaq ki, 1970 neçənci ildəsə anadan olub deyilə. X yazdım sonuncu ildə. Burada anadan olub və 2005-ci ildə də bu sözü deyibsə, bunun yaşı bu olur da. Yəni, 2005-də, 2005-ci ildə nəzərdə tutub. Yəni, 98-də 7 il sonra deyil, 2005-i. 2005-dən çıxsan 1970 neçənci ildir bilmirik bunu, yəni anadan olub ili. Bərabər deyib, doğulduğum ilin rəqəmlər cəmi. 1, üstə gələk 9, üstə gələnsin 7, üstə gələnsin 2. Bu qaydada olacaq. Bunu əlilləsək 2005 çıxsın 1900, bunu parsalyanda yaza bilərəm. 1000, 900, 70, 0. Bərabər bunun rəqəmlər cəmi 17, üstə gələnsin 2. Bundan çıxandan eləyir 35, 200, bərabərdir 17, üstə gələnsin 200. Keçirsək bir tərəfə 2x bərabər 18, x bərabər 9. Deməli, bu Leyla 1979-cu ildə anadandır. Həqiqətən də 1979-dan 2005-ci ilə zəni 26 eləyir və 1979-un rəqəmləri cəmidə 26 eləyir. Amma bundan əlavə əslində 1980, yəni bunu da yoxlamaq olar, bu 180x yazıb yoxlamaq olar və yaxud da ki 1992. Bu ikisini də yoxlamaq lazımdır, amma yəni bu 1970-də birbaşa tapdıqsa da bunları yoxlamağın mənası yoxdur. 47-ci suala baxaq. Aşağıdakılardan hansılar bu ardıcıllığın davamı ola bilməz? Yəni ardıcıllıqda fiqurları çəkək. Ardıcıllıqdakı fiqurlar bu qaydadadır. Qaydada da bu. Bax. Neçə dərəcədir bu? Bu 45 dərəcə. Bu neçə dərəcədir buradan? 45-90 dərəcə. Və sonra sual içərisində və sonuncunu sor. Burada hansı hallar ola bilər, onları araşdırmaq lazımdır. Bax, 45-90, həmin buna bir arzılıq kimi baxsaq, 45-90 bir də 45 davam edə bilərdi istəyəm. 45 dərəcə dönə bilərdi. Sonra 45-90, yəni 45-45 artan bir arzılıq ola bilərdi, 135 dərəcə dönə bilərdi bu şəkil. 45-90, yəni 2-yə vurulur, 45-2-yə vurulur, 90-90-2-yə vurulur, 180. Bax, ardıcılıq bu qayda ilə davam edə bilərdi. 45 dərəcə dönərdi, 135 dərəcə 180. Bu fiqurun düz formasına baxaram. Bu 45 dərəcə dönə bilər. Bu 45 dərəcə dönsə, hansı forma alınar? Bunun 45 dərəcə çəkək, bu formada ola bilər. Birinci 45-i çəkək, bu formada ola bilərdi. Sonra 135 dərəcə dönsə idi əgər, bu formada olacaqdı bu. Bu formada olacaqdı. Bunlar hamısından fazla çəkək. Və 180 dərəcə dönə bilərdi. 180 dərəcə dönsəydi əgər bu, bu formada olacaqdı. Bu forma. Bu üç forma ola bilər. Amma bizdən soruşur ki, hansılar ola bilməz. Yəni, baxıram orada, bu üç formanı çıxıram, yerdə qalanlar ola bilməz. O da 3, 4 və 5-ci formalar ki, onlar ola bilməzlər.
48-ci sual nə məsələdir? Deyir, aralarındakı məsafə 120 km olan iki körpüdən sal və motorlu qayıq eyni zamanda qarşı-qarşı yola düşdü. Bu iki körpü olsun, aralarındakı məsafə 120 km. Buradan bir sal yola düşdü. Bildiyimiz kimi, yəni salın öz sürəti yoxdur. Sal çayın sürəti hesabına gəlir. Demək, bu sal çayın axını istiqamətində gedirmiş. Əgər çayın sürətində mən x desəm, salın da sürəti x olur. Onda çayınız bax bu tərəfə yəni axırmış. Və qarşı-qarşıya bir dənə motorlu qayıq. Motorlu qayıq da buradan olsun. Bu da belə. Motorlu qayığın da sürətinə gəl y desəm mən. Onun da sürəti bu qaydada olsun. Onda deyir ki, eyni zamanda qarşı-qarşıya yola düşdülər və 5 saat sonra görüşdülər. 5 saatda sağ gedər 5 vurulsun x qədər yol. Çünki sürəti x idi, 5 saatda yol gedir 5 x. Qayığın əgər öz sürəti y-dirsə, çayın da sürəti x idi. Bax çay bu yana x-dən gedir. Onda qayığın, yəni motorlu qayığın əks istiqamətdəki sürəti y-x olacaq. Çünki çayın axınının əksinə hərəkət edir bu. Çay x-dən o tərəfə gedir, sağa doğru, qayıq isə sola doğru. Onda sürət olur y-x. Bu da 5 saat yol gedirsə, bu da 5 saatda 5 vurulsun y-2 yol gedir. Deyir, ikisi birlikdə görüşüblərsə, yəni 120 km gediblər. Yəni, bu ikisinin cəmi bərabər olmalıdır 120 km. Bu tərini həll etsək, 5x, üstə gəlsin 5y-5x bərabərdir 120-yə. Yəni, x-dən üstə olundu, y bərabərmiş 24-də. Bizdən də soruşur ki, motorlu qayığın durğun sudakı sürəti, yəni y-2 sudakı oldu 24 km bölünsün saat.